Bugünkü yarışımız Həbiblə Kərim arasındadır. 5-ci sinif şagirdləri. Azərbaycan inzibati rayonları. 1, 2, 2 yarım, 3. İsmaillı. İmişli. Kəlbəcər. Hacı Qabul. Qəbələ. Hacı Qabul. Qəbələ. Bayaq üçün Həbib idi. Axstafa. Astara. Həbib yenə. Yenə Həbib. Cəllabat. Kərim. Cəbrayıl. Salyan. Kərim. Neftçala. Naftalan. Naftalan. Hani Naftalan? Daşkəsən. Laçın. Şuşa. Bərdə. Tovuz. Tovuz. Oğuz. Oğuz. Qazaq. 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 Qax. Qax. Qəbələ. Qəbələ. Ağcabədi. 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 Qusar. Qusar. Zəngilan. Zəngilan. Babək. Babək. Sağ ol. Hacı Qabul. Hacı Qabul. Şərur. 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 Yardımlı. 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 Balakən. Balakən. Masallı. Masallı. Sonra Ağdaş. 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 Həbib. Ağdam. Ağdam. Ağdaş. Sağ ol. Sonra Göyçay. Göyçay. Kürdəmir. Kürdəmir. Kürdəm tapdım. Ağdaş. Sağ ol. Kərim. Füzuli. Füzuli. Beyləqan. Beyləqan. Kəngərli. Kəngərli. Kəlbəcər. Kəlbəcər. Ordubad. Ordubad. Sabrabad.